Rakamlı Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası Kitabı, Sayfa 86, Sual 1. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə təsvirlər verilmişdir. Mavi təsvirlər bir uyğunluqdur, çəhrə təsvirlər bir uyğunluqdur, aşağıdakı narıncı təsvirlər isə bir uyğunluqdur. Biz verilən bu bulud şəkillərinə yerləşdiyi yerə görə baxsaq, yuxarıdakı şəkillərə bir uyğunluq kimi baxsaq, yəni 16 üstə gəl 12 əməlini yerinə yetirsək, 6 üstə gəl 2 8, 1 üstə gəl 1 2 aşağıdakı ədədə əldə edərik. Daha sonra digər tərəfdə də 14 üstə gəl 11 əməlini yerinə yetirsək, 4 üstə gəl 1 5, 1 üstə gəl 1 2 aşağıdakı ədədə əldə edərik. Yəni yuxarıdakı ədədlər toplananları bildirir, aşağıdakı ədəd isə cəmi bildirir. 17 üstə gəl 22 bərabərdir 7 üstə gəl 2 9, 1 üstə gəl 2 3 39. Deməli sual bərabər 39. Doğru cevap A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Neşriyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 86, sual 2. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 təsvir verilmişdir. Bu təsvirdə həm rəngli hissələr, həm də rəngsiz hissələr mövcuddur. Və bu təsvirlərdən sağda, yəni oxun sağında bir sıra ədədlər göstərilmişdir. Bu ədədlərin verilən şəkillərlə bir məntiqi əlaqəsi vardır. Bu məntiqi əlaqəni müəyyən etmək bizdən tələb olunur. Əgər biz təsvirin daxilindəki rəngli hissələri saysaq, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bu rəngli hissələrin 9 ədəd olduğunu görərik. Görürük ki, oxdan sağdakı ədəddə 9-dur. İndi ikinci təsvirimizə baxaq. Yenə də rəngli hissələri sayaq. 1, 2, 3, 4, 5, 6, 7. Rəngli hissələrin sayı 7-dir. Oxdan sağdakı ədəddə 7-dir. Deməli, məntiqi əlaqə bundan ibarətdir ki, biz təsvirin daxilindəki rəngli hissələrin sayını oxdan sağda göstərməliyik. İndi üçüncü təsvirimizdəki rəngli hissələrin sayını tapaq. 1, 2, 3, 4, 5 və 6. Deməli, rəngli hissələrin sayı 6 olduğu üçün sual 6-ya bərabərdir. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Neşriyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 86, sual 3. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə müəyyən fiqurlar verilmişdir. Bu fiqurların içərisində ədədlər mövcuddur. Verilən fiqurlar oxlar vasitəsilə bir-biri ilə əlaqələndirilmişdir. Biz burada oxlar vasitəsilə əlaqələndirilmiş fiqurlara nəzər salsaq, görərik ki, yuxarı hissədə 3 fiqur bir-biri ilə əlaqələndirilib. Əgər biz bu fiqurlara kənardakı verilən fiqurların içərisində olan ədədlərin cəmi şəklində, yəni 7 üstə gəl 5 şəklində baxsaq, bu zaman ortadakı ədədi alırıq. Eyni zamanda aşağıda da gördüyünüz kimi 2 fiqur, 3 fiqur verilib. Kənardakı 2 fiqurun biz cəmini tapsaq, 9 üstə gəl 6 bərabərdir 15-ə. Ortadakı fiquru əldə edərik. Və gördüyünüz kimi, yuxarıdakı fiqurlar aşağıda sarı rəngli bir fiqurla da əlaqələndirilmişdir. Amma bu sarı rəngli fiqurun bir-biri ilə əlaqəsi yaxdır. Yəni, ortada oxlar verilməyib. Deməli, sarı fiqurlar yuxarıdakı fiqurlarla əlaqədədir. Məsələn, biz yuxarıdakı bu İki fiqurun fərqini tapsaq, 9-dan 7 çıxsaq, ortadakı ədədi əldə edərik. Həmçinin kənarda da, yəni bu hissədə də 6-dan 5 çıxsaq, bu zaman bir ədədini alarıq ki, bu da ortadakı ədəddir. Deməli, bu məntiqlə yanaşsaq, 15-dən, yəni bu hissədə 15-dən 12 çıxaraq sualı tapmalıyıq. 15 çıx 12 bərabərdir 3-ə. Deməli, sual 3-ə bərabərdir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.
Damla Neşriyatı, 2. Sinif Mentik, Beyin Gimnastikası kitabı, sayfa 86, sual 4. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 təsvir verilmişdir. Bu təsvirlər hərəsi 3 xanadan ibarətdir. Bu xanalarda isə müəyyən ədədlər verilmişdir. Biz əgər çarpaz istiqamətə verilmiş bu xanalara, yəni bu iki xanaya bir uyğunluq kimi baxsaq, bu xanaların daxilində olan ədədləri toplasaq, bu zaman aşağıdakı xanada yerləşən ədədi alırıq. İkinci təsvirimizə də bu qaydanı tətbiq edək, 7 və 9-u toplayaq, 16 ədədini alırıq ki, bu da aşağıda verilən xanadakı ədəddir. Deməli, biz 12 və 17 ədədlərini toplayaraq sualı tapmalıyıq. 12 üstəgəl 17, 29-a bərabərdir. Deməli, sualın yerində 29 ədədi olmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Neşriyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 86, sual 5. Bu sualımız rəqəm və şəkil əlaqələri bölməsinə aiddir. Bizə bir təsvir verilmişdir. Bu təsvir dairə formasındadır. Verilmiş dairə özü də müəyyən hissələrə ayrılmışdır. Bəzi hissələrdə şəkillər vardır, bəzi hissələrdə isə ədədlər mövcuddur. Biz burada bölmənin də adından məlum olduğu kimi şəkillərlə ədədlərin məntiqi əlaqəsini müəyyən etməliyik. Yəni bu nə deməkdir? Məsələn, görürük ki, 7 ədədinin qarşısında narıncı rəngli bu fiqurlar verilmişdir. Əgər biz bu fiqurların sayını hesablasaq, 1, 2, 3, 4, 5, 6, 7. Bu fiqurların 7 ədəd olduğunu görərik. Yəni bu o deməkdir ki, ədədlər qarşısındakı fiqurların sayını bildirir. Məsələn, bu yaşıl fiqurlarla 5 ədədi qarşı-qarşıyadır. Bu fiqurların sayını hesablayaq. Gördüyünüz kimi 5 ədəd fiqurun olduğunu görərik. Həmçinin də 3 ədədinin qarşılığı olan şəkillərin sayı da gördüyünüz kimi 3 ədəddir. Bu o deməkdir ki, biz x-i tapmaq istəyiriksə, x-in qarşılığında verilən bu fiqurların sayını hesablamalıyıq. 1, 2, 3, 4. Fiqurların sayı 4 ədəddir, deməli x-in qiyməti 4-dür. Digər tərəfdəki əməldə də x-in yerinə 4 yazırıq və əməlimizi hesablayırıq. 18 çıx 4 bərabərdir. 8 çıx 4 bərabərdir 4. 1 olduğu kimi aşağıya yazılır. Sual bərabərdir 14. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Neşriyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 86, sual 6. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə bir sıra iç-içə verilmiş fiqurlar verilmişdir və bu fiqurların daxilində müəyyən ədədlər vardır. Biz fiqurlarla ədədlərin əlaqəsini müəyyən edərək oxdan sağdakı ədədləri əldə etməliyik. Biz bu fiqurların bucaq sayını toplayaq. Yəni 4 bucaqlı və 3 bucaqlı olduğu üçün 4 üstəgəl 3 cəmini tapaq. Bu zaman 7 ədədini alırıq. İndi aldığımız bu cəmdən fiqurların içərisindəki ədədi çıxaq. 7 çıx 3 bərabərdir 4-ə. Oxdan sağdakı ədəd 4-dür. Digər tərəfdə 3 fiqur verilib. 4 bucaqlı, 6 bucaqlı və yenə də 4 bucaqlı. 4 üstəgəl 6, 10. 10 üstəgəl 4 bərabərdir 14-ə. İndi isə 14-dən fiqurların içərisindəki ədədi çıxırıq. Bu zaman 11 ədədini alırıq ki, oxdan sağdakı ədəd 11-dir. Nəhayət bu qaydamızı sonuncu təsvirlərə də tətbiq edib sualı tapaq. Fiqurlar 6 bucaqlı, 4 bucaqlı və 3 bucaqlıdır. Əvvəlcə bu fiqurların bucaq sayının cəmini tapaq. 6 üstəgəl 4, 10. 10 üstəgəl 3 bərabərdir 13-ə. İndi isə aldığımız bu cəmdən ədədi, fiqurların içərisindəki ədədi çıxaq. 13 çıx 7 bərabərdir 6-ya. Deməli, sual bərabərdir 6. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Neşriyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 87, sual 7. Bu sualımız rəqəm şəkil əlaqələri mövzusuna aiddir. Bizə bir təsvir verilmişdir. Bu təsvir dairədir. Dairə 4 hissəyə ayrılıb, dairədə müəyyən çıxıntılar vardır. Biz dairəyə daxildən çölə doğru deyil,
çöldən daxilə doğru baxmalı, yəni dairənin içərisində olan ədədləri dairənin xaricində olan ədədlər nəticəsində əldə etməliyik. Bəs bu nə deməkdir? Məsələn, görürük ki, burada 3 ədəd verilib. 7 üstə gəl 6 üstə gəl 4 cəmini tapsaq, 7 üstə gəl 6 bərabərdir 13-ə, 13 üstə gəl 4 bərabərdir 17-yə. Bu zaman 17 ədədini alırıq, yəni bu çıxıntıların aşağısındakı ədədi alırıq. Və ya digər hissədə 4 üstə gəl 12 üstə gəl 3 cəmini hesablasaq, 4 üstə gəl 12 bərabərdir 16, 16 üstə gəl 3 bərabərdir 19. Yenə də bu hissədəki ədədi alırıq. İndi isə aşağı hissəyə baxaq. Ədədlərimiz 6, 9 və 3-dür. 6 üstə gəl 9, 15. 15 üstə gəl 3 bərabərdir 18. Gördüyünüz kimi bu hissədəki ədədi aldıq. Deməli, bu 3 ədədin cəmi 15 olmalıdır. Burada toplananlardan ikisi məlumdur. Ona görə bu toplananların cəmini hesablayırıq. 8 ədədini əldə etdik. Cəm 15-ə bərabərdir. Məlum toplanan 8-dir. Yəni 2 toplananın cəmi 8-dir. Məhcul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxırıq. Bu zaman 7 ədədini alırıq. Deməli, sual bərabərdir 7-yə. İndi isə tapdığımız ədədin doğruluğunu yoxlamaq üçün bu 3 ədədin cəmini tapaq. 2 üstə gəl 6, 8, 8 üstə gəl 7 bərabərdir 15-ə. Gördüyünüz kimi 15 ədədini aldıq. Bizdən sualın ifadə etdiyi ədəd soruşulurdu. Bu ədəd 7 olduğu üçün doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 87, sual 8. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi burada fiqurlar, fiqurların içərisində şəkillər verilmişdir və bu verilənlər oxun sağındakı düsturlarla əlaqələndirilmişdir. Birinci ve ikinci hissədə olan nümunə üçün verilmiş düsturlara baxaq. Gördüyünüz kimi oxun sağında İçəridə olan şəkil mötərizənin içərisində alınmışdır. Şəklin üzərinə bu şəklin içərisində olduğu fiqur, yəni bu şəkil hansı fiqurun içərisindədirsə, o fiqurun bucaq sayı olan 3 ədədi gəlmişdir və daha sonra mötərizə bağlanılmışdır. Mötərizə xaricində çıx 4 əməli yerinə yetirilmişdir. 4 isə ən böyük olan fiqurun bucaq sayıdır. İkinci təsvirdə də eyni qaydada gördüyünüz kimi mötərizə açılıb, mötərizənin içərisində verilən şəkillə şəklin içərisində olduğu fiqur, yəni 4 bucaqlının bucaq sayı toplanılıb, mötərizə xaricində çıx 6 əməli yerinə yetirilib. 6 isə böyük fiqurun bucaq sayıdır. Deməli, burada da eyni qaydada mötərizə içərisində bu şəkil olmalıdır. Şəklin üzərinə 5 ədədi gəlinməlidir, çünki fiqurumuz 5 bucaqlıdır. Daha sonra mötərizəni bağlayırıq, çıx, 4 əməlini yerinə yetirir. Çünki ən böyük fiqur 4 bucaqlıdır. İndi bəndlərimizə baxaq. A bəndində doğru düstur verilməyib. B bəndində də gördüyünüz kimi burada 6 ədədi olmamalıdır. Çünki fiqurumuz 5 bucaqlıdır. Həmçinin şəkil də yanlış verilib. C bəndində isə gördüyünüz kimi fiqurun içərisindəki şəkil mötərizə içərisində üstəgəl 5 əməli verilib. Mötərizə xaricində çıx 4 əməli yerinə yetirilib. Yəni bizim qeyd etdiyimiz kimidir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 87, sual 9. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə yuxarıda fiqurlar və fiqurların sağında ədədlər verilmişdir. Biz nəyə diqqət etməliyik? Burada əsas məsələ verilən bu şəkillərdən ibarətdir. Bir tərəfdə şar şəkli, digər tərəfdə top şəkli verilib. Şar şəklinin olduğu hissədə 52 ədədi ona görə verilib ki, yuxarıda 1, 2, 3, 4, 5, 5 ədəd şəkil var. Aşağıda isə 2 ədəd şəkil var. Yəni 5 və 2 yan-yana qoyulub, bu zaman 52 ədəd əldə olunub. Amma digər tərəfdə
top şəkli var. Top şəkli isə tam əksini bildirir. Məsələn, yuxarıdakı təsvirlər 4 ədəddir, aşağıdakı təsvir isə 3 ədəddir. Yəni, əgər biz birinci qayda ilə getsəydik, yəni şar şəklinin olduğu qayda ilə getsəydik, ədədimiz bizim 43 olmalıydı. Amma burada 34 ədəd verilib. Bu deməkdir ki, top şəkli harada olarsa, bu zaman əksinə aşağıdakı figurların sayı birinci yazılır, yuxarıdakı figurların sayı ikinci yerə yazılır. İndi aşağıdakı əməlimizi hesablayaq. Əvvəlcə şar şəkli var. Deməli, yuxarıdakı 4, aşağıdakı 2, yəni ədədimiz 42-dir, qeyd edirik. Digər tərəfdə top şəkli var. Deməli, əksinə, aşağıda 2 ədəd figur var, yuxarıda isə 1, 2, 3, 4, 5, 5 ədəd figur var. Ədədimiz 25 olacaq. Deməli, biz 42 üstəgəl 25 əməlini yerinə yetirməliyik. Çünki burada toplama əməli var. 2 üstəgəl 5, 7, 4 üstəgəl 2, 6. Sual bərabərdir 67-yə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 87, sual 10. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə 3 əməl verilmişdir. Birinci əməldə verilən bu şəklin biz hansı əməli ifadə etdiyini müəyyən etməliyik. Burada ox şəkilləri bərabərliyi göstərir. Əgər biz bu şəkildə toplama əməli kimi baxsaq, yəni 16 üstəgəl 13 əməlini hesablasaq, 6 üstəgəl 3, 9, 1 üstəgəl 1, 2, 29, yəni oxdan sağdakı ədədi alarıq. İkinci şəkil fərqli olduğu üçün, deməli, bu şəkildə də fərqli bir əməl kimi baxmalıyıq. Əgər bu şəkildə çıxma əməli kimi baxsaq, 19 çıx 2 bərabərdir. 9 çıx 2, 7, 1 olduğu kimi aşağıya yazılır. Bu zamanda oxdan sağdakı ədədi alarıq. Deməli, birinci şəkil toplama, ikinci şəkil çıxma əməlini ifadə edir. Buna uyğun olaraq biz əməlimizi yerinə yetirək. Əvvəlcə, mötərizə içərisindən başlamalıyıq. 32 üstəgəl 15 bərabərdir. 2 üstəgəl 5, 7, 3 üstəgəl 1, 4, 47. Mötərizədən 47 ədədinə əldə etdik. İndi isə 47-dən 32-ni çıxaq. 7 çıx 2, 5, 4 çıx 3, 1, 15. Deməli, sual bərabərdir 15-ə, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 87, sual 11. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə bir dairə verilib. Bu dairə müəyyən bir hissələrə ayrılıb, həmçinin dairədə müəyyən çıxıntılar vardır. Biz bu dairəyə, dairənin daxilində gördüyünüz kimi x vardır, yəni məhçul vardır. Ona görə də biz ətrafdakı ədədlər nəticəsində dairənin içərisindəki ədədləri almalıyıq. Yəni bizim əməlimiz bu formada olmalıdır. Məsələn, bu nə deməkdir? 14 və 22-ni toplasaq, kənarda hesablayaq 14, üstəgəl 22 bərabərdir. 4 üstəgəl 2, 6, 1 üstəgəl 2, 3, 36. Onların aşağısındakı, yəni onlara bitişik olan hissədəki ədədi alarıq. Və digər tərəfdə 12 və 7-ni toplasaq, 2 üstəgəl 7, 9, 1 olduğu kimi aşağıya yazılır. Onlara bitişik olan hissədəki ədədi alarıq. Deməli, biz bu üsulla bütün məhcurları tapa bilərik. Məsələn, burada 6 və G verilmişdir. Yəni, G burada məhcul toplananı ifadə edir. Digər toplanan, məlum toplanan 6-dır, cəm 27-dir. Məhcul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxaq. 7 çıx 6, 1, 2 olduğu kimi aşağıya yazılır. Deməli, G hərfi 21 ədədini ifadə edir. G-nin üzərində qeyd edirik. İndi digər tərəfə baxaq. Burada isə toplananlar məlumdur. Biz cəmi tapmalıyıq. 15 üstəgəl 4 bərabərdir. 5 üstəgəl 4, 9, 1 olduğu kimi aşağıya yazılır. Yəni x 19-a bərabərdir. X-in üzərində yazırıq. Davam edək. Yenə də məhcul toplananı tapmaq üçün cəmdən 18-dən məlum toplanan 4-ü çıxaq. 8 çıx 4 bərabərdir 4-ə. 1 olduğu kimi aşağıya yazılır. Deməli, B 14-ə bərabərdir. Və nəhayət, biz A-nı tapmaq üçün yenə də cəmdən, yəni 17-dən məlum toplananı çıxaq. 7 çıx 3, 4, 1 olduğu kimi aşağıya yazılır. Deməli, A-da 14-ə bərabərdir. İndi isə biz əməlimizi yerinə yetirək. 21 üstə gəl 14 çıx
19-14 bərabərdir. Əvvəlcə mötərizənin içərisində həll etməliyik. 21 üstəgəl 14 bərabərdir. 1 üstəgəl 4, 5. 2 üstəgəl 1, 3, 35. İndi isə digər mötərizənin içərisində hesablayaq. 19-14 bərabərdir. 9-4, 5. 1-1, 0. Deməli, əməlimiz 35-5 əməlidir. Kənarda hesablayaq. 35-5 bərabərdir. 5-5, 0. 3 olduğu kimi aşağıya yazılır. Deməli, cavab 30-dur. Sual bərabərdir 30-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 88, sual 1. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 təsvir verilmişdir. Verilən təsvirlər özü də 3 ayrı təsvirdən ibarətdir. Biz burada xanaların yerləşdiyi yerə görə misalımızı həll etməliyik. Məsələn, aşağıda 2 xana vardır. Bu 2 xanada 2 ədəd yerləşib. Biz bunları toplananlar kimi baxsaq, 23 üstəgəl 15 əməlini yerinə yetirsək, 3 üstəgəl 5, 8, 2 üstəgəl 1, 3, 38 ədədini, yəni yuxarıdakı ədədi alarıq. İkinci təsvirimizdə də eyni qaydada 12 üstəgəl 17 bərabərdir. 2 üstəgəl 7, 9, 1 üstəgəl 1, 2, 29 ədədini əldə etdik. Deməli, üçüncü təsvirimizdə 12 və 16-nı toplayıb sualı tapmalıyıq. 2 üstəgəl 6, 8, 1 üstəgəl 1, 2. Sual bərabərdir 28-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 88, sual 2. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi, dairə formasında fiqurlar verilib. Bu fiqurların ikisi tünd bənövşəyi rəngdədir və yan-yanadır. Bu iki fiqurun içərisindəki ədədlər ox vasitəsilə aşağıdakı fiqurla əlaqələndirilib. Deməli, biz bu yuxarıdakı iki fiqurun içərisindəki ədədlərə bir uyğunluq kimi baxıb, nəticə olaraq aşağıdakı ədədləri almalıyıq. Əgər biz bu ədədlərə toplananlar kimi baxsaq, 16 üstəgəl 21 bərabərdir. 6 üstəgəl 1, 7. 1 üstəgəl 2, 3. 37 ədədini aşağıdakı ədədi alarıq. İndi ikinci əməlimizi 18 üstəgəl 10 bərabərdir. 8 üstəgəl 0, 8. 1 üstəgəl 1, 2. Aşağıdakı ədədi aldıq. Deməli, 15 və 23-ün cəmini tapıb sualı müəyyən etməliyik. 5 üstəgəl 3, 8. 1 üstəgəl 2, 3. Sual bərabərdir 38-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 88, sual 3. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi, birinci hissədə bizə düsturlar cədvəli verilib. Yəni, burada müəyyən düsturlar verilib, bunlar toplanılıb və çıxılıb. Bu düsturlarda verilən A, B, C və D-nin qiymətləri isə aşağıda göstərilib. Bizdən tələb olunan digər cədvəldə verilən fiqurların ifadə etdiyi, yəni bu şəkillərin ifadə etdiyi ədədləri tapmaqdır. Bunun üçün biz düsturlardan istifadə etməliyik. Biz nə etməliyik? Görürük ki, məsələn, birinci şəkildə, yəni qlobus şəklinin yerində digər tərəfdə D üstəgəl C cəmi verilib. D hərfi 7-yə bərabərdir, C hərfi 3-ə bərabərdir, 7 üstəgəl 3 bərabərdir 10-a. Deməli, qlobus şəkli 10 ədədini ifadə edir, müəyyən etdik. İndi digər şəklin ifadə etdiyi ədədi tapaq. A üstəgəl C cəmini tapmalıyıq, digər düstur cədvəlinə əsasən. A bizdə 16-ya bərabərdir, C isə 3-ə bərabərdir. 16 üstəgəl 3 bərabərdir 19-a. Deməli, verilən şəkil 19-a bərabərdir. Və nəhayət, 3-cü şəklimizin ifadə etdiyi ədədi tapmaq üçün A çıx B üstəgəl C əməlini yerinə yetirək. A 16-dır, B 5-dir, C isə 3-dür. 16 çıx 5 bərabərdir 11-ə, 11 üstəgəl 3 bərabərdir 14-ə. Deməli, son şəklimizdə 14-ə bərabərdir. İndi isə biz sıra ilə bu şəkillərin ifadə etdiyi ədədləri qeyd edək. Bəndlərə baxaq. A bəndində birinci şəkil qlobus şəkli 10-a bərabərdir, ikinci şəkil 19-u, üçüncü şəkil 14-ə bərabərdir. Tamamilə doğrudur.
B bəndində və C bəndində isə uyğunsuzluqlar vardır. Məsələn, B bəndində elə ilk şəkildə uyğunsuzluğun olduğunu görürük. Burada 9 deyil, 10 ədədi olmalı idi. C bəndində isə gördüyünüz kimi ikinci şəkildə uyğunsuzluğun, həmçinin üçüncü şəkildə də uyğunsuzluğun olduğunu görürük. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 88, sual 4. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə iki cədvəl verilmişdir. Biz bunları cədvəl adlandıra bilərik, çünki müəyyən xanalardan təşkil olunmuş bir təsvir vardır. Sarı rəngli təsvirdə bir düstur verilib, x, y və z verilib. Bunların nəticəsində x üstə gəl z, çıx y ifadəsi verilib. Aşağıda isə paralel şəkildə x-in qiyməti 25, y-in qiyməti 13 və z-in qiyməti 12 olaraq göstərilib. Biz bu ifadələrdən düstur düzəltməliyik. Yuxarıya əsasən deyə bilərik ki, x üstə gəl z ifadəsinə uyğun olaraq 25 üstə gəl 12 əməlini yerinə yetirməliyik. Kənarda isə çıx y, yəni y-in qiyməti 13-dür. Çıx 13 əməlini hesablamalıyıq. İndi isə əvvəlcə mötərizənin içərisində hesablayaq. 25 üstə gəl 12 bərabərdir. 5 üstə gəl 2, 7, 2 üstə gəl 1, 3, 37. 37 çıx 13 bərabərdir. 37 çıx 13. Kənarda hesablayaq. 7 çıx 3, 4. 3 çıx 1, 2. 24. Deməli, doğru cavab B bəndi 24. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 88, sual 5. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə müəyyən təsvirlər verilmişdir. Bu təsvirlərin içərisində isə ədədlərin olduğunu görürük. Burada biz birinci təsvirə, yəni nümunə üçün verilmiş təsvirə baxmalıyıq. Kənarda verilən fiqurlar eyni formada olduğu üçün bu fiqurların içərisindəki ədədlərə bir uyğunluq kimi baxaraq ortadakı fiqurun içərisindəki ədədi almalıyıq. Əgər 24 üstə gəl 23 cəmini, yəni kənarda yerləşən ədədlərin cəmini tapsaq, 4 üstə gəl 3, 7, 2 üstə gəl 2, 4. Ortadakı ədədi alarıq. Bu deməkdir ki, biz digər əməllərdə də bu vasitədən istifadə edərək, bu üsuldan istifadə edərək şəkillərin ifadə etdiyi ədədi tapmalıyıq. Burada cəm 35-dir, məlum toplanan 14-dür. Məhçul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxaq. 5 çıx 4, 1, 3 çıx 1, 2, 21. Deməli, şəklimiz 21 ədədini ifadə edir. Bu şəkildən aşağıda da mövcuddur. Deməli, buraya da 21 ədədini yazırıq. İndi isə ədədin doğruluğunu yoxlayaq. 21 və 18-in cəmini tapaq. 1 üstə gəl 8, 9, 2 üstə gəl 1, 3, 39 ədədini əldə etdik. Deməli, müəyyən etdiyimiz ədəd doğrudur. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 88, sual 6. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 ədəd 3 bucaq şəkli verilmişdir. Bu 3 bucaq 3 hissəyə bölünmüşdür. Aşağıdakı hissələr bir uyğunluğu ifadə edir. Biz bu uyğunluq nəticəsində 3 bucağın yuxarı hissəsindəki ədədi əldə etməliyik. Bu zaman biz aşağıdakı ədədlərə azalan və çıxılan kimi baxsaq, yəni 37 çıx, 12 əməlini yerinə yetirsək, 7 çıx 2, 5, 3 çıx 1, 2, 25 yuxarıdakı ədədi alarıq. Həmçinin digər fiqurda da 26 çıx 12 əməlini yerinə yetirsək, 6 çıx 2, 4, 2 çıx 1, 1, 14 ədədini alarıq. Deməli, 3-cü 3 bucağımızda da bu qayda ilə 38-dən 23-ü çıxırıq, 8 çıx 3, 5, 3 çıx 2, 1. Bu şəkilimiz 15 ədədini ifadə edir. Yuxarıda 15 ədədini qeyd edirik. Aşağıda isə fiqurların yeri dəyişik olduğu üçün 51 ədədini yazırıq. Çünki birinci şəkil 1-i, ikinci şəkil 5-i ifadə edir. Əməlimiz 15, üstə gəl 51 əməldir. 5 üstə gəl 1, 6, 1 üstə gəl 5, 6. Deməli, 66 bizim doğru cavabımızdır. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.
Damla Neşriyatı, 2. Sınıf Mentik, Beyin Gimnastikası kitabı, sayfa 89, sual 7. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə müəyyən təsvirlər verilmişdir. Bu təsvirlərdə isə ədədlər göstərilmişdir. Yerləşdiyi yerə görə biz kənarlarda olan xanalarda verilmiş ədədlərə bir uyğunluq kimi baxırıq. Nəticədə digər ədədləri alırıq. Məsələn, 15 üstə gəl, 15 üstə gəl 12 cəmini hesablasaq 27 ədədini alırıq. Bu yuxarıdakı ədəddir. 15 çıx 12 cəmini fərqini hesablasaq 3 ədədini alırıq. Bu da aşağıdakı ədəddir. İndi ikinci təsvirimizə baxaq. Burada 24 üstə gəl 14 cəmini tapsaq 38 ədədini alırıq. Bu yuxarıdakı ədəddir. 24 çıx 14 cəmini hesablasaq 10 ədədini əldə edərik. Bu da aşağıdakı ədəddir. Nəticədə biz digər təsvirimizdə bu iki fiqurun ifadə etdiyi ədədləri tapmalıyıq. Amma burada gördüyünüz kimi hər iki fiqur məhçuldur. Amma digər tərəfdə bir əməl verilib toplama əməli. Burada iki eyni şəklin cəmi 20 ədəd olaraq göstərilib. Yəni biz 10 üstə gəl 10 cəmini hesablasaq. Bu zaman toplananlar eyni bir ədəd olar və cəmdə 20 ədədini alarıq. Şəkillər eyni olduğu üçün biz buraya eyni bir ədədləri qeyd edirik. Yəni biz müəyyən etdik ki, artıq bizim bir şəklimiz 10 ədədini ifadə edir. Yuxarıdakı ədəd bu iki ədədin cəmini bildirir. Yəni biz cəmdən məlum toplanan olan 10-u çıxıb məhçul toplananı tapmalıyıq. Bizim digər ədədimiz 19-dur. Yəni 19 üstə gəl 10 29-a bərabərdir. İndi isə 19-dan 10-u çıxırıq. Bu zaman 9 ədədini alırıq. Bu da aşağıdakı ədəddir. Bizdən tələb olunan bu şəklin ifadə etdiyi ədədi tapmaq idi. Biz müəyyən etdik ki, bu şəklimiz 19 ədədini ifadə edir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 89, sual 8. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə iki təsvir verilmişdir. Gördüyünüz kimi, birinci təsvirdə düstur təqdim olunmuşdur. Burada təsvirin aşağısında X, Y və Z göstərilmişdir. Təsvirin üzərində isə bir düstur təqdim olunmuşdur. Bu düsturda Y üstə gəl Z, çıx 5 ifadəsi verilmişdir. Digər tərəfə baxsaq, görərik ki, burada da aşağıda 3 rəqəm verilib, yuxarıda isə Y üstə gəl Z, çıx 5 əməlinə uyğun olaraq biz bir əməl qurub, bunu həll etməliyik. Burada əslində bizə lazım olan sadəcə Y və Z-dir. X bizə lazım deyil, çünki bizim düsturumuzda X-dan istifadə olunmur. Y-in yerində, yəni aşağıda 12 ədədidir. Z-in yerində isə 13-dür. Və çıx 5. Bərabərdir. Əvvəlcə mötərizənin içərisində həll etməliyik. 12 üstə gəl 13 bərabərdir 25-ə. 25 çıx 5 bərabərdir 20-yə. Deməli, sual bərabərdir 20. Doğru cavab C bəndi. Belə bir sual meydana çıxa bilər ki, biz doğru cavabı tapdıq. Amma burada X da verilib. Digər tərəfdə də X-ə uyğun olaraq 27 ədədi verilib. Bəs burada 27 ədədinin verilməsi hansı məntiqi əlaqəni nəticəsidir? Bu heç bir məntiqi əlaqənin nəticəsi deyil. Sadəcə olaraq burada biz adətən X, Y, Z ifadələrini işlətməyə öyrəşmişik. Ona görə də burada da X, Y, Z 3 ifadə işlənib. Amma düsturumuz məhz birinci şəkildəki kimi olduğu üçün biz bu düsturun açılışına əsasən bir əməl qurmalıyıq. Və bu düsturda da sadəcə Y və Z-dən istifadə olunub. Yəni burada X-in qiyməti yoxdur. Ona görə də biz Y və Z-in qiymətlərini yerinə qoyub sualımızın 20-yə bərabər olduğunu tapdıq. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 89, sual 9. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə təsvirlər verilmişdir. Bu təsvirlərə biz sütunlar üzrə, yəni bu istiqamətdə baxmalıyıq. Diqqətlə baxsaq görərik ki, bu təsvirlərdə təsvirlərin özü də iki hissədən ibarətdir. Məsələn, təsvirlərimizi 1, 2, 3 olaraq nömrələyək.
Burada ilk təsvirimiz özü də iki hissədən ibarətdir. Həmçinin digər təsvirlər də iki hissədən ibarətdir. Biz təsvirlərin birinci hissəsində gördüyümüz kimi birinci təsvirimizin ilk hissəsində iki nöqtə vardır. İkinci təsvirimizin ilk hissəsində dörd nöqtə vardır. Əgər biz 2-nin üzərinə 4 gəlsək, 6 ədəd əldə edərik və görürük ki, aşağıdakı 3-cü təsvirimizin ilk hissəsində 6 ədəd nöqtə var. Deməli, təsvirlərin 1-ci hissəsindəki nöqtələr toplanılır. İndi biz 2-ci təsvirimizə baxaq, çünki 2-ci hissədə, yəni bu hissədə həm 1-ci, həm də 3-cü sütunda şəkillər verilib, amma 2-ci sütunda bu açıq şəkildə verilib. 2-ci hissədə isə 4 ədəd nöqtə var. Digər tərəfdə 1 ədəd nöqtə var. 4-dən 1-i çıxırıq, bu zaman 3 ədədini əldə edirik. Aşağıda da 3 nöqtə var. Deməli, təsvirin yuxarı hissəsindəki nöqtələri toplayırıq, yuxarıya yazırıq. Məsələn, yuxarıda da 3 nöqtə var. Digər tərəfdə də 3 üstə gəl 3 bərabərdir 6-ya. Aşağıda da gördüyümüz kimi 6 nöqtə var. İndi biz bu qaydaya əsasən 1-ci təsvirimizdə 5 nöqtə olduğu üçün 5-dən 2-ni çıxacağıq. 5 çıx 2 bərabərdir 3. Deməli, parabizən şəkli 3 ədədini ifadə edir, 3 nöqtə olmalıdır. Digər tərəfdə də gördüyünüz kimi 3 və 1 toplanılıb, yuxarıya yazılıb. Aşağıdakı nöqtələr isə çıxılmalıdır. Bu 6 ədədidir, digər 4 ədədidir. 6 çıx 4 bərabərdir 2. Deməli, ikinci şəklimiz ilbir şəkli də 2 ədədini ifadə edir. 3 üstə gəl 2 bərabərdir 5-ə. Sual bərabərdir 5, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 89, sual 10. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə müəyyən təsvirlər verilmişdir. Bu təsvirlərin içərisində isə ədədlər mövcuddur. Gördüyünüz kimi bu təsvirlər bir-biri ilə müəyyən oxlar vasitəsilə əlaqələndirilmişdir. Bu təsvirlərin bəziləri mavi rənglidir, amma ortadakı təsvir bənövşəyi rənglidir. Biz sadəcə oxların istiqamətinə görə bu təsvirlərə baxmalıyıq. Diqqət edəcəyimiz məqam bundan ibarətdir ki, əgər biz bu iki təsvirə bir ox qeyd edək, bu iki təsvirə bir uyğunluq kimi baxsaq, yəni 16-dan 14 çıxsaq, bu zaman 2 ədədini əldə edərik. Daha sonra bu istiqamətdə baxsaq, yəni 18 və 20-yə bir uyğunluq kimi baxsaq, 20-dən 18 çıxsaq, yenə də 2 ədədini əldə edərik. Digər tərəfdə də eyni qaydada, yenə də 9-dan 7 çıxsaq, 2 ədədini əldə edərik. Həmçinin də 13-dən 11 çıxsaq, 2 ədədini əldə edərik. Bu istiqamətdə yanaşsaq, bu deməkdir ki, əgər biz bu istiqamətdə baxsaq, deməli, buradakı ədəddən, burada yerləşən ədəddən 8 çıxdıqda 2 ədədini əldə etməliyik. Burada məhcul olan azalandır. Məhcul azalanı tapmaq üçün çıxılanın üzərinə çıxılanımız 2-dir. Çıxılanın üzərinə fərqi gəlirik. 2 üstə 8 bərabərdir 10. Deməli, bizim azalanımız 10-a bərabərdir. Yəni, narıncı rəngli şəkil 10-a bərabərdir. Həmçinin də bu istiqamətdə yanaşsaq, biz bilirik ki, burada yerləşən ədəddən 12-ni çıxdıqda da 2 əldə etməliyik. Yenə də biz 2-nin üzərinə 12 gəlirik. Bu zaman 14 ədədini əldə edirik. Deməli, yaşıl rəngli fiqurda 14 ədədini ifadə edir. İndi biz bu ədədləri fiqurların yerinə yerləşdirib, əməlimizi yerinə yetirək. Əvvəlcə, mötərizənin içərisində həll edək. 10 çıx 5 bərabərdir 5-ə, 5 üstə gəl 14 bərabərdir 19-a. Deməli, sual bərabərdir 19, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 89, sual 11. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizim müəyyən təsvirlər verilmişdir. Bu təsvirlər üç bucaq şəklindədir və təsvirlərin özü də üç hissəyə ayrılıb. Bu hissələrə biz hissələrin yerləşdiyi istiqamətə görə baxmalıyıq. Yəni, təsvirimizin aşağısında iki hissə vardır. Bu iki hissəyə biz bir uyğunluq kimi baxırıq. Buradakı ədədləri məsələn toplayırıq. 24 üstə gəl 42 bərabərdir. 4 üstə gəl 2, 6. 2 üstə gəl 4, 6. Bu zaman yuxarıdakı ədədi alırıq. İkinci təsvirimizdə
14 üstəgəl 14 bərabərdir 4 üstəgəl 4 8 1 üstəgəl 1 2. Bu zamanda təsvirin yuxarısındakı ədədi alırıq. Deməli 33 üstəgəl 24 cəmini taparaq verilən şəklimizin hansı ədədi ifadə etdiyini müəyyən edə bilərik. 3 üstəgəl 4 7 3 üstəgəl 2 5. İlk şəklimiz 57 ədədini ifadə edir. Şəklin üzərinə də bunu qeyd edirik. İkinci şəklimizin ifadə etdiyi ədədi tapmaq üçün yenə də 32 üstəgəl 15 əməlini yerinə yetirək. 2 üstəgəl 5 7 3 üstəgəl 1 4. Bu şəklimizdə 47 ədədini ifadə edir. Bunu da qeyd edirik. Deməli bizim əməlimiz 57 çıx 47 əməlidir. Bərabərdir 10-a. Sual bərabərdir 10. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 90, sual 1. Bu sualımız rəqəm şəkil əlaqələr bölməsinə aiddir. Bizə müəyyən təsvirlər verilmişdir. Bu təsvirləri biz figurların formasına görə istiqamətləndirməliyik. Məsələn, birinci təsvirimizdə kənardakı figurlar bir formadadır, ortadakı figur isə başqa bir formadadır. Əgər biz kənardakı figurlarda verilən ədədlərin cəmini tapsaq, 6 üstəgəl 2, 8, 1 üstəgəl 2, 3, 38 ədədini alarıq ki, bu da ortadakı ədəddir. Digər tərəfdə də eyni qaydada kənarlardakı ədədlərin cəmini tapsaq, 5 üstəgəl 3, 8, 1 üstəgəl 2, 3, 38 ədədini alarıq. Deməli, qaydamız doğrudur və biz 3-cü təsvirdə də kənarlarda verilən ədədlərin cəmini tapaq. 2 üstəgəl 3, 5, 4 üstəgəl 1 bərabərdir 5-ə, 55. Sual 55-ə bərabərdir, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 90, sual 2. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi, bizə bir təsvir təqdim olunmuşdur. Bu təsvirin özü də kiçik təsvirlərdən ibarətdir. Verilən təsvirlərin hər birinin üzərində müəyyən ədədlər göstərilib. Bu tip misallarda bu məntiqi ardıcılığa əsaslanan bir misaldır. Bu tip misallarda ya biz ən kiçik ədəddən başlayırıq, məsələn burada ən kiçik ədəd 8-dir. 8-dən başlayırıq və ədədlər ardıcılığına 8, 13, 47 şəklində baxırıq. Amma burada gördüyünüz kimi ədədlər pərakəndə şəkildədir. Yəni 8, 13 ədədləri kiçik ədəd olsa da daha sonra 47 ədədi gəlir. 13 və 47-nin arasında ədəd fərqi çox yüksəkdir. Deməli, burada ardıcılıq, məntiqi ardıcılıq mövcud deyil. Biz ədədlərimizə qarşılıqlı şəkildə baxmalıyıq. Yəni, bu nə deməkdir? Məsələn, elə 8-dən başlayaq. 8, 62 ilə qarşılıqlı şəkildə yerləşib. Biz böyük ədəd olan 62-nin rəqəmlər cəmini tapsaq, bu zaman onun qarşılığı olan 8-i alarıq. Və ya 13 və 85 ədədinə baxaq. 8 üstəgəl 5 cəmini tapsaq, yəni 85 ədədinin rəqəmlərin cəmini tapsaq, 13 ədədini alarıq. Bu da onun qarşısındakı ədəddir. Məsələn, digər istiqamətdə 47 ədədinə 4 üstəgəl 7 kimi baxsaq, 11 ədədini alarıq. Bu da onun qarşısındakı ədəddir. Deməli, 39 ədədinə də 3 üstəgəl 9 şəklində baxmalıyıq. 3 üstəgəl 9 bərabərdir 12-yə. Sual bərabərdir 12, doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 90, sual 3. Bu sualımız rəqəm şəkil əlaqələr bölməsinə aiddir. Bizə müəyyən əməllər verilib. Bu əməllərdə gördüyünüz kimi birinci və ikinci hissədə verilən şəkillərin açıqlamasının, yəni hansı əməli ifadə etdiyini tapılması bizdən tələb olunur. Əgər biz ilk şəklimizə çıxma əməli kimi baxsaq, 28 çıx 3 əməlini yerinə yetirsək, 25 ədədini alarıq. Bu da oxdan sağdakı ədəddir. Ox burada bərabərliyi göstərir. Deməli, bizim ilk şəklimiz çıxma əməlini ifadə edir. İkinci şəkil isə fərqli şəkil olduğu üçün buna toplama əməli kimi baxsaq, 14 üstəgəl 5, 19 ədədini alarıq. Bu da oxdan sağdakı ədəddir. Deməli, ikinci şəklimiz də toplama əməlini ifadə edir. İndi isə biz əməlimizi yerinə yetirək.
Əvvəlcə mötərizənin içərisində həll edək. 13 çıx 5 bərabərdir 8-ə. 8 üstə gəl 9 bərabərdir 17-yə. Yəni, sual bərabərdir 17, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 90, sual 4. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə müəyyən fiqurlar verilmişdir. Biz bu fiqurların formasına görə əməllərimizə nəzər salmalıyıq. Yəni, bu nə deməkdir? Məsələn, birinci təsvirimizə baxsaq görərik ki, yuxarıda və aşağıda dairələr verilib. Deməli, biz dairənin içərisindəki ədədlərə bir uyğunluq kimi baxmalıyıq. Kənarlarda isə kvadratlar verilib. Yəni, kvadratların içərisindəki ədədlərə də müəyyən bir uyğunluq kimi baxmalıyıq. Əgər dairələrin içərisindəki ədədlərə azalan və çıxılan kimi baxsaq, bu zaman fərqli 7 ədədini alırıq ki, bu da ortadakı ədəddir. Həmçinin də kənarlardakı ədədlərə də azalan və çıxılan kimi baxsaq, yenə də fərqli 7 ədədini alırıq. Gördüyünüz kimi ortada üç bucağın içərisində 7 ədədi verilib. İndi ikinci təsvirimizdə də yenə də dairələrin içərisindəki ədədlərə bir uyğunluq kimi baxaq. 35 çıx 22 bərabərdir 5 çıx 2 3, 3 çıx 2 1. Bu zaman ortadakı ədədi aldıq. İndi isə kənarlardakı ədədlərə azalan və çıxılan kimi baxaq. 19 çıx 6 bərabərdir 13. Yenə də 13 ədədini əldə etdik. İndi isə bu qaydamızı 3-cü təsvirimizə də tətbiq edək və sualın nəyə bərabər olduğunu tapaq. Əvvəlcə 27 çıx 13 fərqini tapmalıyıq. 7 çıx 3 4, 2 çıx 1 1. Deməli, bilməyən etdik ki, 14 ədədi fərqdir, amma bu ədədin doğruluğunu yoxlamaq üçün kənarlardakı ədədlərin də fərqini tapmalıyıq. 19 çıx 5 bərabərdir, 9 çıx 5, 4, 1 olduğu kimi aşağıya yazılır. Deməli, hər iki halda biz 14 ədədini fərq olaraq əldə etdik. Deməli, sual bərabərdir 14-də, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 90, sual 5. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi, bizə müəyyən təsvirlər verilmişdir. Bu, çiçək təsvirləridir. Verilən təsvirlər bir-biri ilə əlaqələndirilmişdir. Amma gördüyünüz kimi, biz əgər təsvirlərə bu formada, yəni üçlü şəklində baxsaq, onların ortasında müəyyən ədədlərin olduğunu görərik. Bu ədədlərin kənarlardakı təsvirdə olan ədədlərlə bir uyğunluğu əlaqəsi vardır. Əgər biz kənarlarda verilən bu ədədlərin cəmini tapsaq, yəni gördüyünüz kimi ilk 3 şəklimiz 5, 2 və 8 ədədlərindən təşkil olunub. Yəni, bu 3 ədədin biz cəmini tapsaq, 5 üstə gəl 2 bərabərdir 7, 7 üstə gəl 8 bərabərdir 15-ə. Bu zaman ortadakı ədədi alarıq. İndi biz 3-cü hissəyə baxaq, çünki 2-ci hissədə ədədin yerində parabizan şəkli verilmişdir. Burada 6, 9 və 4-ü toplayaq. 6 üstə gəl 9, 15, 15 üstə gəl 4, bərabərdir 19-a. Ortadakı ədədi əldə etdik. İndi bu qaydamızı ortadakı təsvirlərə tətbiq edərək parabizan şəklinin ifadə etdiyi ədədi tapaq. Bu zaman 2, 6 və 7 ədədlərinin cəmini tapmalıyıq, çünki kənarlardakı ədədlər məhz bu ədədlərdir. 2 üstə gəl 6 bərabərdir 8-ə, 8 üstə gəl 7 bərabərdir 15-ə. Deməli, bizim şəklimiz 15 ədədini ifadə edir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 90, sual 6. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi, bizə 3 təsvir verilmişdir. Bu təsvirlərdə həm rəngli, həm də rəngsiz hissələr mövcuddur. Bu təsvirlər müəyyən bir ədədlə əlaqələndirilmişdir. Adətən bu tip misallarda
Verilen ədədlər təsvirdəki rəngli hissələrin sayını bildirir. Amma burada gördüyünüz kimi birinci təsvirə baxsaq, burada 4 deyil, 5-6 ədəd rəngli hissənin olduğunu görərik. Amma verilən ədəd 4-dür. Deməli, buradakı məntiqi əlaqə başqa cürdür. Biz burada əvvəlcə rəngsiz hissələrin sayını hesablayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 ədədini qeyd edək. Bu, rəngsiz hissələrin sayıdır. İndi isə rəngli hissələri hesablayaq. 1, 2, 3, 4, 5 və 6. 6 ədəddə rəngli hissəmiz mövcuddur. Əgər biz rəngsiz hissələrin sayından rəngli hissələrin sayını çıxsaq, 4 ədədini alarıq. Bu da oxdan sağdakı ədəddir. İndi bu qaydanı digər təsvirimizə də tətbiq edək. Əvvəlcə rəngsiz hissələrin sayını hesablayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 ədəd rəngsiz hissəmiz mövcuddur. İndi isə rəngli hissələri sayaq. 1, 2, 3, 4, 5, 6, 7 və 8. 8 ədəd rəngli hissəmiz mövcuddur. 8-dən 8 çıxsaq, bu zaman 0 əldə edərik. Bu qaydamız doğru olduğu üçün biz sonuncu təsvirimizə də bu qaydanı tətbiq edək, sualın nəyə bərabər olduğunu tapaq. Əvvəlcə rəngsiz hissələrinin sayını hesablayaq. 5, 6, 7, 8 və 9. Deməli, 9 ədəd rəngsiz hissəmiz mövcuddur. İndi isə rəngli hissələrin sayını hesablayaq. 1, 2, 3, 4, 5, 6 və 7. 7 ədəddə rəngli hissəmiz vardır. 9-dan 7 çıxsaq, fərqli 2 ədədini alarıq. Deməli, sual 2-yə bərabərdir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 91, sual 7. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə bir dairə verilmişdir. Bu dairə müəyyən hissələrə ayrılmışdır. Bəzi hissələrdə fiqurlar, bəzi hissələrdə ədədlər mövcuddur. Biz burada bölmənin adından da məlum olduğu kimi rəqəmlərlə şəkillərin əlaqəsini müəyyən etməliyik. Yəni, ədədlərə qarşısındakı şəkillərlə məntiqi əlaqə şəklində baxmalıyıq. Məsələn, burada 11 və bu 3 şəkil qarşı-qarşıyadır. Bu 3 şəklin arasında 2 ədəd 4 bucaqlı, 1 ədəd 3 bucaqlı var. Biz fiqurların bucaq sayını qeyd edək. İndi isə fiqurların bucaq sayını toplayaq. 4 üstə gəl 4, 8. 8 üstə gəl 3 bərabərdir 11-ə. Gördüyünüz kimi bu fiqurların qarşılığı olan ədəd 11-dir. Və ya digər hissəyə baxaq. Burada fiqurların bucaq sayını yazaq. 3, 3, 3. 3 ədəd 3 bucaqlı, 1 ədəd 4 bucaqlı var. Dairənin isə bucağı yoxdur. Deməli, dairənin bucaq sayını qeyd etmirik. Yəni, 0-dır. 0-ı qeyd etməyə də ehtiyac yoxdur. Çünki 0-ı hansı ədədlə toplasaq, elə əmin ədədin özünü əldə edərik. 3 üstə gəl 3, 6. 6 üstə gəl 3, üstə gəl 4, bərabərdir. 6 üstə gəl 3, 9. 9 üstə gəl 4, bərabərdir 13. Yenə də biz fiqurların bucaq sayını toplayaraq, bu fiqurların qarşılığı olan ədədi müəyyən etdik. İndi 10 və digər fiqurlara nəzər salaq. Yenə də fiqurların bucaq sayını qeyd edək. Burada da bir ədəd dairə olduğu üçün, dairənin də bucaq sayı olmadığına görə dairənin qeyd etmirik. 4 üstə gəl 3, 7. 7 üstə gəl 3 bərabərdir 10-a. Deməli, yenə də biz fiqurların qarşılığı olan ədədi tapdıq. Sualı tapmaq üçün sualın qarşılığı olan fiqurların bucaq sayını toplayaq. 4 üstə gəl 4, üstə gəl 4, 3 ədəd 4 bucaqlı var, üstə gəl 3. 1 ədəd dairə olduğu üçün dairənin bucaq sayı olan, yəni 0-ı qeyd etmirik. 4 üstə gəl 4, bərabərdir 8, 8 üstə gəl 4, üstə gəl 3, bərabərdir. 8 üstə gəl 4, 12, 12 üstə gəl 3, bərabərdir 15-ə. Deməli, sual bərabərdir 15-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.
Damla Neşriyatı, 2. Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 91, sual 8. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi bizə müəyyən əməllər verilmişdir, amma bu əməlləri adi əməllərdən fərqləndirən xüsusiyyət bundan ibarətdir ki, burada təkcə ədədlər verilməmişdir. Ədədlər müəyyən fiqurların içərisindədir. Və bu fiqurların biz ədədlərlə əlaqəsini müəyyən etməliyik. Bu tip misallarda biz fiqurları ədədə çevirməliyik. Bu isə o deməkdir ki, fiqurların bucaq sayını qeyd etməliyik. Məsələn, bizim ilk iki fiqurumuz 5 bucaqlı və 4 bucaqlıdır. Əgər biz 5 üstə gəl 4 əməlini yerinə yetirsək, yəni fiqurların bucaq sayını tapsaq, 9 ədədini əldə edərik. İndi isə 9-un üzərinə fiqurların içərisindəki ədədi gələk 9 üstə gəlir ki, bərabərdir 11-ə. Yəni, burada 11 ədədi mövcuddur. Digər tərəfdə də fiqurun bucaq sayı ilə içərisindəki ədədi toplayaq, 8 ədədini alarıq. Digər tərəfdə də 8 ədədi mövcuddur. Əgər biz 11-dən 8 çıxsaq, çünki burada çıxma əməli verilib, bu zaman 3 ədədini alarıq ki, bu da bərabərlikdən sağdakı ədəddir. İndi ikinci misalımıza baxaq. Burada da fiqurların bucaq sayı və onların içərisindəki ədədin cəmini tapaq. 4 üstə gəl 3, üstə gəl 7 bərabərdir. 4 üstə gəl 3 bərabərdir 7-yə, 7 üstə gəl 7 bərabərdir 14-ə. Deməli, burada 14 ədədi mövcuddur. Digər tərəfdə 4 bucaqlı və 5 ədədi olduğu üçün onların cəmini tapırıq. Bu zaman da 9 ədədini alırıq. Əgər biz 14-dən 9 çıxsaq, 5 ədədini alarıq ki, bu da bərabərlikdən sağdakı ədəddir. Bu qaydamızı sonuncu təsvirlərə də tətbiq edək. 3 bucaqlı verildiyi üçün 3 bucaqlı, onun daxilində 4 bucaqlı olduğu üçün üstə gəl 4 və içərisindəki ədəd 3 olduğu üçün bu əməli hesablayaq. 3 üstə gəl 4, 7, 7 üstə gəl 3 bərabərdir 10-a. Deməli, ilk ədəd 10-dur, ikinci ədədi hesablayaq. 6 bucaqlı və onun içərisində 4 ədədi vardır. 6 üstə gəl 4 bərabərdir 10-a. Deməli, burada da 10 ədədi vardır. Əgər biz 10-dan 10-u çıxsaq, 0 alarıq ki, deməli, sual bərabərdir 0, doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 91, sual 9. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyünüz kimi, bizə bir təsvir verilib, bu təsvirin kənarında isə bir şəkil təsvir olunub. Əsas məsələ bu şəklin hansı şəkil olmasındadır, çünki bu şəkil müəyyən bir məntiqə əlaqəni bildirir. Gördüyünüz kimi, yuxarıda 4 ədəd fiqur vardır, aşağıda isə 6 ədəd fiqur vardır. Və burada oxdan sağda 46 ədəd verilib. Yəni, yuxardakı fiqurların sayı 1-ci yerə, aşağıdakı fiqurların sayı 2-ci yerə yazılıb. Digər hissədə isə, yəni aşağıda isə başqa bir fiqur verilib və burada həmin əməl tərsinə yerinə yetirilib. Yəni, yuxarıda 2 ədəd fiqur, aşağıda 4 ədəd fiqur vardır. Əgər 1-ci şəkildəki kimi biz istiqamətləndirsəydik, ədədimiz 24 olmalıydı. Amma burada şəkil fərqli olduğu üçün aşağıdakı fiqurların sayı 1-ci yerə yazılıb, yuxarıdakı fiqurların sayı 2-ci yerə yazılıb və 42 ədəd əldə olunub. Bu deməkdir ki, burada fərq, yəni şəkillərin fərqi bundan ibarətdir. İndi isə əməlimizə baxaq. Burada yuxarıda 5 ədəd şəkil vardır, aşağıda 2 ədəd şəkil vardır. Verilən şəkil 1-ci şəkillə eyni olduğu üçün biz ilk ədədi, yəni yuxarıdakı ədədi 1-ci yerə, aşağıdakı ədədi 2-ci yerə yazmalıyıq. Yəni 52 ədədi bizim ilk ədədimizdir. İndi isə ikinci mötərizənin içərisində baxaq. Burada yuxarıdakı fiqurların sayı 3 ədəddir, aşağıdakı fiqurların sayı 4 ədəddir. Amma şəkil ikinci şəkillə eyni olduğu üçün biz əksinə aşağıdakı ədədi 1-ci yerə, yuxarıdakı ədədi 2-ci yerə yazmalıyıq. Deməli, əməlimiz 52 kənarda hesablayaq. 52 üstə gəl 43 əməldir. 2 üstə gəl 3, 5, 5 üstə gəl 4, 9. Deməli, sual bərabərdir 95, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.
Damla Neşriyatı, 2. Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 91, sual 10. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə bir cədvəl verilmişdir. Bu cədvəldə həm ədədlər, həm də hərflər mövcuddur. Hərflər məhçul ədədləri bildirir. Biz bu hərflərin hansı ədədləri ifadə etdiyini tapmalıyıq. Bunun üçün bir cədvəlimizə necə baxmalıyıq? Görürük ki, aşağıda bütün ədədlər məlumdur. Ona görə də biz cədvəlimizə aşağıdan başlayaraq yuxarıya doğru baxmalıyıq. Məsələn, burada yanaşı işlənən xanalardakı ədədən cəmini tapsaq, 8 üstə gəl 8 cəmini tapsaq, yuxarıdakı ədədi alarıq. 8 üstə gəl 4 cəmini tapsaq, yenə də onların yuxarısındakı ədədi alarıq. Deməli, 4 üstə gəl 13 cəmini taparaq, biz x-ı müəyyən edə bilərik. 4 üstə gəl 13 bərabərdir 17-yə. Deməli, x-in yerində 17 ədədi vardır. Kənarda qeyd edək, x 17-yə bərabərdir. 13 üstə gəl 14 bərabərdir 17-yə. İndi isə biz nəyə diqqət etməliyik? Görürük ki, yuxarıda da 12 və 5 yanaşı işlənib. Onların cəmi də 17-dir. 5 və 12 yanaşı işlənib, yenə də 17 ədədini alırıq. Deməli, x-in qiymətini doğru müəyyən etmişik. Bu deməkdir ki, biz z-in qiymətini tapmaq istəyiriksə, belə bir əməl yerinə yetirməliyik ki, burada z və 5-in cəmi 12-yə bərabər olsun. Z və 9-un cəmi isə 16-ya bərabər olsun. Burada cəm 12-dir. Məlum toplanan 5-dir. Cəmdən məlum toplananı çıxıb, məhçul toplananı tapa bilərik. Biz müəyyən etdik ki, Z-in qiyməti 7-dir. Qeyd edək. Bu qiymətin doğruluğunu yoxlamaq üçün 9 üstə gəl 7 cəmini tapaq, 16 ədədini alarıq, bəli, onların kəsişməsindəki ədəd 16-dır. Deməli, X-in qiyməti 17, Z-in qiyməti 7-dir. 17 çox 7 bərabərdir 10-a. Sual ona bərabərdir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 2-ci sinif məntiq, Beyin Gimnastikası kitabı, səhifə 91, sual 11. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə müəyyən təsvirlər verilmişdir. Bu təsvirlər gördüyünüz kimi bu istiqamətdə yerləşmişdir. Bu təsvirlərə yerləşdiyi istiqamətə əsasən baxmalıyıq. Əgər biz kənarlarda verilən ədədlərə bir uyğunluq kimi baxsaq, onların cəmini tapsaq, bu zaman ortadakı ədədi əldə edərik. A-nı tapmaq üçün 8 və 6-nın cəmini müəyyən etməliyik. 8 üstə gəl 6 bərabərdir 14-ə. Deməli, A-nın qiyməti 14-dür. Aşağıda A-nın yerinə bu qiyməti qeyd edirik. Və ya 9 və 5-in cəmini tapsaq, 9 üstə gəl 5 bərabərdir 14-ə, ortadakı ədədi əldə edərik. Sonuncu təsvirimizdə isə cəm 17-dir, məlum toplanan 8-dir. Məhçul toplananı, yəni B-ni tapmaq üçün cəmdən məlum toplananı çıxaq, bu zaman 9 ədədini alarıq. Deməli, B də 9-a bərabərdir. Əməlimiz A çıx 5 şəklindədir, yəni 14 çıx 9 bərabərdir 5-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.